Axşamınız xeyir. Mən Masal rayon Bədalan kəndində yaşayıram. Mənim adım olan torpağı 2001-ci ildə aldığım torpağı dövlət 2009-cu ildə seçki dairəsi tikib və icra hakimiyyətinin məktubu var ki, torpağın dairəyə uyğun gəldiyinə görə, dairənin yerinə uyğun, başqa yerdə torpaqla təmin edilir. Üstündən 10 il keçib. Bu bölümü, o bölümü hamısını satırlar. Ancaq mənə heç bir torpaqla təmin edilir. O qalsın. Onun qabağında mənim dükkanım var. 2019-cu ildə dükkanımın qabağını hasar ediblər. Dükkanımı da əmlak öz balansına qoyub, 92-ci ildə əmlak olmayıb. Əmlak 2004-cü ildə yaranan əmlak torpağı götürüb öz balansına qoyub təzədən satıb. Torpağın sənədi 2001-ci il və dükkanımın sənədi. 2 sot dükkandı, 6 sot da həyət yanı sahə. Bunları hamısını bağlayıblar. Mən bu illəri İrandan dəzgahlar gətirdim ki, iş yerləri açam. Bu da mənim gömrük çeklərim. Gömrükdən hamısı qanunu keçib. Ödənişlər eləmişəm keçib. Heç olmasa bir 10 iş yeri açmaq istəyirəm sahibkar kimi. Əmlaka getdim, dükkanın barəsində söhbət edəndə məni təhqir edilər. Masalı rayon polis şöbəsinə verdim. Heç birinə cavab, nə bir şey, elə bir ki, tullantı bir insan kimi. Mən bunlara görə özüm-özümə nifrət edirəm. Mən bu dövlətin həmişə tərəfdarı olmuşam. Dövlətə qulluq etmişəm. Yeni Azərbaycan partiyasını izləyəm. Azərbaycan Respublikasının vətəndaşıyam. Nəyə görə dövlət mənə qiymət qoymur? Əgər mən dövlətə qiymət qoyuramsa, hansısa bir dövləti təqdir edən cavabını mən verirəmsə, dövlət mənə niyə qiymət qoymur? Bugünkü dövlət mən belə bir məmurlar olar. Masal rayon icra başçısının qəbulunda oldum. Girmənlikdir, rayonun yəsi deyil. Ancaq satan odur. Ancaq mən müraciət eləyəndə mənə görə yəsi deyil. Polis şöbəsinə müraciət etmişəm. Ərzə ilə, məni təqdir edilər əmlakda, ərzə ilə müraciət eləmişəm. Heç bir şey. Ərzənin baxılma müddəti 10 gündür. Üstündən 2 ay keçib, ərzə bağlandı, getdi. Çünki əmlakda işləyənlərin pulu var, mənim pulum yoxdur. Ona görə hamısı rüşvətlə. Mən özümü duram Azərbaycan Respublikasına. Ya mənə bir dəfəmlik tutun, qoyun içəri, danışmayayım. Ya da bundan sonra mən tez-tez danışacağım. Tez-tez danışacağım. Mənim heç bir şeydən də qorxum yoxdur. Nə onun türməsindən, nə hədə qorxusundan, heç bir şeydən qorxum yoxdur. Mənim əmlakımı əlimdən alırsınız. Mən sizin əmlakınızı əlindən almamışam. Almamışam sizin heç bir şeyinizi. Heç bir şeyinizə də ehtiyacım yoxdur. Mən gəlmişəm, iş yeri açıram Azərbaycanda bir 10 ailədə işləsin. Ancaq baxıram ki, bugünkü günü bunlara ehtiyac yoxdur. Mənim burada açdığım iş yerinə ehtiyac yoxdur. Çünki o qədər insanlar var ki, məsələn, bu kiminsə oğlunun 1 milyonluq saatı itir. Dövlət onu bu dəqiqə axtarır. Çünki onun 1 milyonluq saatı varsa da 1 milyon da bu dövlətə pul verəcək axtaranlara. Ancaq mən polisə ərizə verirəm, polis baxmır. İcra başçısı mənə göstərir ki, ged məhkəməyə ver. Məhkəmə məni eşidəcək. Əgər polis mənə təhqir eləyirsə, polis bunu eşitmirsə, polis öz vətəndaşını qorumursa, nəyə görə mən ərizə verməliyəm, məhkəməyə vaxtımı itirməliyəm, gedib məhkəmə rüsumu ödəməliyəm, nəyə görə ödəməliyəm? Mənim hal-hazırda yerim, gəlib qabağına hasar çəkirsiniz. Fövqəladə hallara müraciət eləmişəm, bir cavab görmürəm, bir aydır müraciət eləmişəm, cavab görmürəm, mənim bütün xodlarım var, mənim qapımın ağzını hasar çəkiblər, pəncərədən mən dükana girib çıxmalıyam. Budur qanun. Hansı qanundan danışırıq? Budur, sabah seçkilərdə çıxıb qışqıracaq, biz seçirik sizi. Biz seçmişik də bu prezidenti. Prezident öz... Mən üzümü cənab prezidentə tuturam. Cənab prezident, əgər qoyduğunuz məmurlar bizi belə ayaq altda saxlayacaqsa, bizim burada, bu Azərbaycanda yaşamağa onda haqqımız yoxdur. Biz öz torpağımızı qoyaq, Azərbaycandan çıxaq gedək. Kimlər istəyir yaşasın? Məmurlar üçündür bu torpaq, biz üçün deyil. Biz yaşaya bilmirik burada. Heç bir şey bu dövlətdən nə pul istəyirəm, nə neftin pulunu istəyirəm, nə qazın pulunu istəyirəm, nə heç bir şey. Özümə iş yeri yaradıram, onu ailə də mənim yanımda işləyəcək. Ancaq bugünkü günü bunlar hamısı, əgər bu gedişatla icra başçısı olsun, polis rəisi olsun, nə bilim, əmlak olsun, nə fövqəladə olsun, nəyə baxırlarsa, hamı da deyir ki, mən baxmıram, o baxır. Yəni, mən bilmək istəyirəm ki, bu işlərə kim baxır? Kim baxır? Satan qurum kimdir, alan qurum ki, quldarlıq devli deyil.
Biz qul deyilik. Biz insanıq. İnsanın insan hüququ var. Xahiş edirəm, bu insanlara bir qiymət qoyun. Bu qədər də yox. Bu qədər də yox. Mən Azərbaycanın vətəndaşıyam. Cibimdə Azərbaycan Respublikasının vəsiqəsini daşıyıram. Daha bu qədər də yox. Evimizə girəndə üzümüz gülmür. Çölə çıxanda üzümüz gülmür. Borcun içində gəlib batırıq. Bu qədər də yox. Mən iş yeri açmaq istəyirəm də. Başqa heç bir şey istəmirəm ki, mənim dükanımı əlimdən alın, həyətimi əlimdən alın. Gəlin, ata-baba evimiz var, onu da əlimdən alın. Eləyin uşaq evi ya qocalar evi. Onu da götürün. Bizim gözümüz doyar. Məmurların gözü doymur. Bu qədər də olmaz. Bu qədər də üstümüzə gəlməyin. Bu xalqı bu qədər də tapdalamaq olmaz. Bəsdirin daha. Vermişəm də, torpaq vermişəm də sizə. Evimin yerini verdim. Dükanımı da əlindən alın. Hər bir şeyimi alın. Mən çıxım gedim də bu Azərbaycanı. Tək eləyim bu Azərbaycanı. Vətəndaşlıqdan imtina edimmi? Mən sizə sual verirəm. Vətəndaşlıqdan mən imtina edimmi? Və bir kömək eləyin də. Bu qədər də olmaz. İcra başçısının yanına gedirsən, adamı iti qovan kimi qovur. Polisi gedirsən, adamı iti qovan kimi qovurlar. Bəs bunlar kimə xidmət eləyirlər? Hansı quruma, hansı dövlətə xidmət eləyirlər? Bir xidmətlərinin cavabı olmalıdır da, biz buna xidmət eləyirik. Nəyə and içiblər bunlar? Bunlar and içiblər ki, insanları bu qədər tapdalayacaqlar, mənafeyin, şəxsiyyətini tapdalayacaqlar mı? Buna and içiblərmi işləyəndə? Bu sizin yanınıza gələndə, prezident bunları təyin eləyəndə, bunlar buna and içiblərmi? Ancaq insanların mənafeyin, şəxsiyyətini tapdalamağa. Bəsdirin də daha üzrə, bəsdirin. Bütün hər bir şeyimi əlimdən almışsınız. Hər bir şeyimi. Bundan sonra gəlin bir dənə canımı alın. İstəyirsiniz tutun, qoyun içəri. Başqa heç bir şey. Heç nədən qorxmuram. Bu Azərbaycandayam. Mən nə oturmamışam xarici bir dövlətdə, nə orada, nə burada. Xarici dövlətdə oturanda mən sizi tərifləyirdim. Bu qurumu tərifləyirdim. Xalq cəbhəsinə cavab verirdim, o birisinə cavab verirdim. Ancaq gəlmişəm Azərbaycanda yaşayıram. Ancaq görürəm ki, nəyə görə özümü öldürmüşəm mən? Gəlin, baxın da görün nə vəziyyətdir, nə şəraitdir. Bunun bir axırı olacaq, bir sonu olacaq mı? Buna bir nöqtə olacaq mı? Çox sağ olun. Gecəniz xeyirə qalsın.